dünyanın müxtəlif ölkələrində bizi izləyən milyonlar, sizlərə salam deyirəm. Biz mövsümə gec başlasaq da, bu heç nəyi dəyişmədi. Yenə də yüzlərlə insanın gözünə nur verdik. Mən 15 nəfər demişdim, amma burada 15 nəfərin 25 nəfər var. Hamısını götürək, hamısını. 128 nəfərin göz əməliyyatı və bu davam edir. Xəyalları gerçəkləşdiriniz. Əla. Xoş gedəm xanım, Allah sizi xoşbəxt eləsin. Minnətdarıq sizə, Allah sizə razı olsun. Qaldırdınız. Çox sağ ol, dostlar. Mənə xoşdur. Ceyrə köçürdü. Sizə təşəkkür edirəm. Çox təşəkkür edirəm sizə, Aydan xanım. Tural bəy bizim dəyərli qulaq burun.
Gülbahar, peki senin anan baban var mı? Var. Başka sevdiklerin nasıl yokluk var? Kimdir onlar? Kimdir onlar? Sizinle birlikte.